Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti sentyabrın 24-dündən Amerika Birləşmiş Ştatlarına birbaşa avia reysinin açılmasını planlaşdırır. Qurumdan verilən məlumata görə birbaşa reyslər Bakı-New York marşrutu üzrə həyata keçiriləcək. Qeyd edək ki, bu Cənubi Qafqaz regionundan Şimali Amerikaya ilk avia reys olacaq ki, bu da Azərbaycan Hava Yollarının hava sərnişin nəqliyyatı sayəsində regionun lideri kimi statusunu möhkəmləndirəcək. Sevinç İskəndərova, Elmin Laçınov, AzərTac.